Diyorlar ki buranın 360 bini almışım. Paşa Holding adından istifade ediyorlar. Paşa Holding adından, bir de Ferhat Ehmetov'un adından istifade ediyorlar. Hak ediyorum ki hükümet, devlet gelsin, bizim bu işimizi araştırsın, baksın. Kanalımıza Göyçay rayonu Çərəkə kənd sakini Azər Nuriyev müraciət edərək deyir ki, onlara məxsus olan pay torpaqlarını başqa şəxs gələrək 360 min manata aldığını Paşa Holdingində adından istifadə etdiklərini bildirirlər. Şikayətçilər məsələ ilə bağlı adiyyatı qurumlara müraciət etsələr də onların şikayətlərinə baxanın olmadığını bildirirlər. Şikayətçi deyir ki, 1998-ci ildə torpaqları onlara veriblər. 2001-ci ildə isə həmin torpaqlar onlara satılıb. Əllərində sənədləri olan şikayətçilər ölkə başçısı və adiyyatı qurumlara müraciət edərək kömək istəyir. Kanal 10 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı video materialda. Hərəkət kənd sakin Nuriyev Azər xanlar oldu. Həmən bu ərazi 22 deyilən ərazi. İndi genə tərəkət ərazi. Torpaq tərəkən yapmışdır. 1998-ci ildə torpaq bölgüsü gedən zaman həmən torpağı gəlib bizə veriblər. İslahat komissiyası, bəli, torpaq xəritə çəkmə komitəsi gəlib torpağı bizə veriblər. Sonra o əhali gəlib bura düşdüyü üçün biz getdik icra nümayəndələrinə, Göyçərin icra nümayəndəsi göstəriş verdi ki, həmən bu torpağı gedin, tərəkə cəmatına verin. Həmən torpağı gəlib bizə veriblər, 2001-ci ildə də bu torpağı bizə satıblar. Həmən bu ərazi 25 ildir bizə satılıb. Bizim xahiş edirəm ki, gəlsinlər. Sənədlərimizə göz qapanır. Sənədlər bunu baş prokuroruna yazmışıq. Prezidentə yazmışıq. İlham Əliyevə. Biz de prezidentə yazmışıq. Baş nazirə yazmışıq. Respublika prokuroruna yazmışıq. İqtisadiyyat nazirinə yazmışıq. Əmək məsələlər komitəsi. Hamısına yazmışıq ki, rayonda bizim bu əkimiz, becərdiyimiz yerə qədər bizə baxan yoxdur. Nə qədər şikayət edirsə, bizim şikayətimizə baxmırlar. Bu da bizim əkməliyiblər, 45 hektar olan bizim ərazilər, 42 hektar bizim olan ərazimiz var. Bunu icra başlayın, göstərin, həmən torpaq verdirdilər. Göyçay icra anlamaya gəlinə, dəfələrlə olmuşuq, bizə deyirlər ki, gedin, torpaq sizindir, amma bizim işimizdə məhəl qoyan yox. Gəlib buranı işə əvvəl başqa şəxs bir yerçimdə adı, biri bildir. Deyirlər ki, buranı 360 bini almışıq biz. Paşa Holding adından istifadə edirlər. Paşa Holding adından, bir deyir Fərhad Əhmədovun adından. İstifadə edirlər. Xahiş edirəm ki, hökumət, dövlət gəlsin, bizim bu işimizi araşdırsın, baxsın. Bizim qeyri-qanuni olaraq gəlib yerimizi aldı əlimizdən sürürlər. Xahiş edirəm bunun haqqında hökumət, dövlət tədbir görür. Sözün bağlı. Mənim sözüm nə ola bilər ki, mən yetimlərin boğazından kəsib torpaqla. Bəs yaxşı, hökumət mənə mal verir. Bu torpağı əlimdən alsınlar. Mən bu yetimləri nəyinə saxlayım? Sözümüzü kimə deyək? Biz də bu yoldaşlarla şəriyik. Bizim də ümidimiz buradır. Biz de bu torpaqdan dolanırız. Ben... ben bu kardeşim oldu. Gördüğünüz Qarabağ'dan bak bu iki vuruşum. Torpağın üstünde ya. Ya bu deyim var kardeş, müəllimimdir. Mənim müəllimimdir. Məktəb zabıtıdır bu kişi. Mənim müəllimimdir. Bu kişinin burada... Pay torpağımı da basıb sürüb. Bu kişinin burada deyik, bak gezmeye ne ihtiyarı var? Hayır. Gəlib ki, yine xəlbətcə sürüb. Mənim 71 yaşı var. Bir il yaşı var. Taxılımı sürüb. İş keçib də prokuratura. Mənə deyib ki, sən ziyanı ödeyeceğim, ya ziyanımı ödeyim, təzdən gələ. Həmən bu kişi bu dövlətə 51 il qulluq eləyir. 51 il stajı var. 51 il stajı var bu kişi. Mən bu kişinin oğluyam. Bu kişi mənim müəllimimdir. Mənim məktəbdə əlimdən tut. Bu kişilər burada nə qəsb edir? Mən torpağa harda kimdən alım? Yax gəl mənim yerimi göstər deyirəm. Göstərsin, göstərsin, oradan bu hamıya verilən payda bizə də verilmiş payda. Heç bir prokuraturaya keçib. Yer üstündə demişik. Həmin məhkəməyə vermiyib. Niyə vermiyib məhkəməyə? Versin də məhkəməyə. Ha millət. Ay bura baxan zaman. Va bunlar göz qabağındadır. Göndərmişəm. Əmmin yoldaşıdır. İki dənə yetimə baxır. Yetim de yetim. Yetimin atası kim olmalı? Sən olmalısan da mən olmalıyam. Hökumət dövlət olmalı da bəli. 13 bacı. Ailen bu cemaatin elə bir pay torpağıdır, sahələrdir. Sənədlər də əllərindədir vətəndaşların. Vətəndaşlar prosto bizə müraciət ediblər. Bu çəkilişi həyata keçirdik. Respublika prokurorluğuna məktub gedib. İş gəlib keçib burada bizim prokurorluğa. Verməli idi məhkəməyə, verməyib. Niyə? Gedirik deyək ki, üstəndikin bu işdən başı çıxmır. Bu işdən başı çıxmırsa ona niyə həvalı olunur iş?